Hamını salamlayıram, mən Gülyə Mehra, sevimli dad kanalıma xoş gəlmişsiniz. Mən bugün çox maraqlı və hər birinizin gözlərini oxşayan pomidor marinatı hazırlayacağam. Bu belə adlanır, qar dənəciklərində olan pomidor marinatı qış üçün. Bunu mənim həmişə anam hazırlayır və istədim ki, bu gözəlliyi sizlərlə də paylaşım. Gördüyünüz mənzərə əminəm ki, hər birinizin xoşuna gəlir və mən hər dəfə də hazırlayanda ləzzət alıram bu mənzərədən. Elə bil ki, bir anlıq özünü hiss edirsən qar dənəciklərinin ortasında. Əminəm ki, hər birinizin gözlərinə xoş gəldi və bəyəndiniz. Əgər maraqlıdırsa, bunu mən necə hazırlayıram? Onda isə videonu sona qədər izləyin. Ümumiyyətlə, ağappaq qar dənəciklərini izlədikdən sonra indi isə biz qış üçün pomidor marinatımızı hazırlaya bilərik. Və bunun üçün mən götürmüşəm burada orta böyüklüyündə olan 2 kg pomidor, 2-3 baş sarımsaq, sonra bizə duz lazım olacaq, şəkər tozu lazım olacaq və qara istiot dənəcikləri və qorçica. Bilmirəm, Azərbaycanca necə adlanır. Əgər tapsam, araşdırsam, videomun açıqlama hissəsində yazacağam. Yəqin ki, şəklindən sizə artıq tanış gəldi bunun nə olmasını. Və bu resepti də videomun açıqlama hissəsindən yazacağam. Oradan oxuya bilərsiniz. Deməli, pomidorların hamısını yumuşdum mən və yuyulmuş, qurulanmış bankalara beləcə düzürüb. Sonra isə üzərindən qaynar su əlavə edirik. Deməli, bu bankaların hamısını qaynar suyla dolduruq. Bankaları qaynar suyla doldurduqdan sonra qabaqlarını bağlamırıq, sadəcə üzərinə qoyuruq. Bu qaydada 10 dəqiqə saxlayırıq. 10 dəqiqə keçəndən sonra biz suyu boşalda bilərik. Və onu da demək istəyirəm ki, hələ ki 10 dəqiqə müddət ərzində ona kimi biz sarımsaqları istərsəniz blenderlə də çəkə bilərsiniz və yaxud da xırda-xırda bıçaqla da doğraya bilərsiniz. Mən bugün çox güman ki, əldən işləyən blenderlə sarımsaqları çəkəcəyim. Kimi bankaların suyunu boşaltdım. Sarımsağı da bu qaydada çəkdim. İndi isə hər bankaya ilk öncə bir xörək qaşığı sarımsağı əlavə edirik. Əlavə edirik üzərinə. Hələlik bir qaşıq əlavə edin. Sonra isə artıq qalsa sarımsaqdan yenə əlavə edərsiniz. Əlavə etdikdən sonra indi isə biz qara istiyotdan hardasa 3-4 ədəd əlavə edirik. Sonra isə qorçicadan hərəsinə bir xörək qaşığının yarısından əlavə edirik. Artıq hər şeyi əlavə etdiyimizə görə indi isə vaxt itirmədən pomidorumuzun marinatını hazırlaya bilərik. Marinat üçün qazana 1 litr su əlavə edirik və 1 litr suya 2 xörək qaşığı duz əlavə edirik. Və bir xörək qaşığı şəkər tozu. Zövqə görə şəkər tozunu azaldıb artıra bilərsiniz. Mən bugün 2 xörək qaşığı şəkər tozu əlavə edəcəm.
Yaxşı-yaxşı qarışdırırıq. Və elə etməliyik ki, içərisindəki duz və şəkər tozu həll olunsun. Su qaynadıqdan sonra bankalara əlavə edə bilərik. Qazanı qazın üzərinə götürdüm. İndi isə asta-asta yavaş-yavaş maniratı tökürük bankalarımızın üzərinə. Və hər bankaya bir xörək qaşığı 9%-lik uksus əlavə edib, ağzını möhkəm-möhkəm bağlayıb, ağzını aşağı saxlayırıq.